Əziz ballar, hər birinizi xoş gördük. Bu günləri mən sizə 3-cü sinif riyaziyyat dərsi ilə hissələr və kəsirlər mövzunun davamının izahını verəcəm. Gəlin öyrənmə hissəsi ilə tanış olaq, daha sonrası tapşırıq hissəsinə keçid alaraq. Düzbucaqda gördüyünüz üzrə 3 bərabər hissəyə bölünmüş, 2 hissəsi rənglənmiş, 1 hissəsi rənglənməmiş. Rənglənmiş hissəni 3-də 2 kimi yazılıb, məxrəcdə 3, surətdə 2 və 3-də 2 kimi oxunur. Rənglənməmiş hissələrin sayısı 1 dənə, yəni 3-də 1 kimi yazılır. Gəlin keçək misal 1-ə. Misal 1-də bizə deyir ki, fiqurların rəngli və ya rəngsiz hissələrə uyğun kəsirləri yazın. Bizə yaza. Birinci şəkildə gördüyünüz kimi 6 bərabər hissəyə bölünüb, 6-dan 2 hissəsi rənglənməyib. 6-da 4-ü rənglənib. Gəlin 1-ci ilə 6-da 4-ü yazaq. Sonra isə 6-da 2 hissəsini yazaq. 6-da 4-ü deməli rənglənib. 6-da 2 hissəsi rənglənməyibdir. İkinci şəkildə 3 bərabər hissəyə bölünüb. 3-dən 1 hissəsi rənglənib. 3-də 2 hissəsi rənglənməyib. Siz qıraqlarına yaza bilərsiniz. Mən vaxt itməsin deyə yazmıram. Rənglənib, rənglənməyib. Siz qeyd edə bilərsiniz. 4 bərabər hissəyə bölünüb. 4-dən 2-si rənglənib. 4-də İkisi isə rənglənməyibdir. Digər şəkilə baxaq. 5 yerə bölünübdür. 5-dən 2-si rənglənib. 5-dən 3-ü isə rənglənməyib. Digər şəkildə 7 yerə fiqur 7 hissə bərabər hissəyə bölünübdür. 7-dən 3 hissəsi rənglənib. 7-də 4-ü rənglənməyib. Digər şəkilə baxaq. 6 hissəyə bölünüb. 6 hissəyə bölünüb, onun 2 hissəsi rənglənib, 6-da 4 hissəsi rənglənməyib. 7-ci şəklimizə baxaq. 7-ci şəkildə baxaq görək, deməli, 8 yerə bölünübdür, 8-dən 5-i rənglənib, 8-də 3-ü isə rənglənməyib. Keçək misal, məsələ 2-yə. Mahirə xanım dairə şəkilli piroq bişirdi. Piroqu 8 bərabər dilimə böldü. Dilimlərdən 3-ünü üstü qozlu, 5-ini isə cemli etdi. Qozlu və cemli hissələrə uyğun kəsirlər yazın. Məsələni şəkil çəkməklə təqdim edin. Gəlin təqdim edək. Bizdən istəyir bir dənə dairə şəkilli piroq hazırlayıbdır. Onu bölüb düz 8 hissəyə. 2. Deməli, düz 8 hissəyə böldüm. Bunun 3 hissəsi qozluydu. Yerdə qalan hissəsi isə cemli idi. Bunu cemli eləmək üçün rəngliyə, yəni fərqləndirək biz bunu. Siz cemi qırmızı rəngdə də elə bilərsiniz. Sarı oldu məndə. Siz nə rəng istəyirsiniz elə bilərsiniz. Deməli. Rənglədikdən sonra bizə deyir ki, qozlu, səkiz yerə bölmüşdük piroqumuzu, səkiz yerə, 13 hissəsi qozluydu. Cemli, səkiz yerə bölmüşdük, deməli, 5 hissəsi cemli olmuşdu. Şəkil çəkməklə bunu təqdim etdik. Deyir ki, məsələ 3, misal 3-də deyir ki, dəftərinizdə 3-də 2, 4-də 3, 6-da 2, 8-də 5 hissələri rənglənmiş həndəsi fiqurlar çəkin. Misal 3. 3-də 2 hissəsi. Məsələn, bir fiqur çəkək.
Və bunun iki hissəsini rəngləyək. Bu oldu 3-də 2. 3-də 2 hissəsi rənglənib. Sonra bir fiqur çəkək, 4 yerə bölək. Məsəl üçün dairə çəkək. Dört bərabər yerə bölək. Dört bərabər yerə böldük. Və dörddən üç hissəsini rəngləyək. Dörddən üç hissəsini rənglədik. Davam edək. Qeyd edirik. Dörddən üçü. Sonra fiquru 6 yerə bölməyimizi istəyir. Bir dənə fiqur çəkək, 6 yerə bölək. Məsələsi üçün çəkək. Alt kubikə çəkdim, ayırdım və bunu mən deməli bunun neçə hissəsini 6-dan 2-sini rəngləyəcəm. 6-da 2-sini rəngləyəm və kənarından qeyd edirəm 6-da 2. Sonra fiqurumu 8 bərabər hissəyə bölməyi. Məsələn, bir dairə çəkərsiniz, həmin dairəni 8 yerə bölərsiniz, bayaqçı kimi və bunu 5 hissəsini rəngləyərsiniz, 5 hissəsini qeyd edərsiniz. Məndə proqram yaxşı işləmədi. İşləmədiyi üçün mən belə başqa bir qələmlə rəngləməli oluram. Və altından qeyd edirsiniz. 8-də 5 hissəsi, yəni 8-də 5-ini rəngləmiş olduq. İndi isə deyir ki, keçək misal 4-də. Misal 4-ümüzdə bizə nə deyir? Misal 4-də deyir ki, ədəd oxu üzərində parçanın 4-də 3, 4-də 1, 8-də 1, 8-də 5 hissələrini qeyd edin. Bir parça çəkəcəyik. Parçanı həm ədəd oxu üzərində 4-də 1-ni, 4-də 3-ünü, 8-də 1-ni, 8-də 5-ini qeyd edəcəyik. Məsələsi üçün indi biz burada 4-də 3-ünü qeyd etsək, bura 4-də 3 olacaq. 4 böyük yerə bölmüşəm. Deməli, bizdən 4-də 1-ni istəyir. Bura 4-də 1 idi. 8-də 1-ni istəyir. Yəni 8 yerə bölünmüş olsaydı, 8-də 1-i bura düşərdi. 8-də 5 1, 2, 3, 4, 5, 8-də 5-i də bura düşəcəkdi. Yəni, mən bir parçanın üzərində bunu göstərmiş oldum. Ayrı-ayrı parçalar da çəkib göstərə bilərsiniz. Amma mən bunu bir parçanın üzərində göstərmiş oldum. Keçək indi misal 5-ə. Misal 5-də. Məsələn, sxemin köməklə həll edin. Uzunluğu 15 metr olan
olan deməli lentin üçdə biri neçə metrdir? Ümumilikdə 15-i 15-i 3 yerə bölsəm hər tərəfə nə düşər? 5-5 düşər. 3-dən 5-i 15 edir. Siz 15-i bölürsüz 5-ə şəkildə çəkirsiniz. Mən artıq var deyə çəkmirəm. Vurursunuz 1-ə 3-ə bölürsünüz. Vurursunuz 1-ə. O da cavabınız edir 5 metr. Bu birincisi. İkincisi deyir ki, 3-də 1 hissəsi, 5-də 1 hissəsi 3 metr olan ipin uzunluğu neçə metrdir? Yəni burada 3-dür, burada 3-dür, burada 3-dür, burada 3-dür. Deməli 3 dənə 5-i tapmış olursunuz. 3 dəfə 5-i nə etmiş olur? 15 metr etmiş olur. Bugünlük dərsimiz bu qədər. Hələlik əzbərlər.